kim kömək dura bilərsə, yəni yardım eləyə bilərsə, mənə yardım eləyin. Yəni bu xəstəliyimin, yəni başlığın özünüz yenə də bu məqrəbənin hesabına yenə də gəldik, yatdıq. İndi qarşıdan ilik köçürmə gəlir. Ona kömək durun. Kanalımıza müraciət edən vətəndaş qeyd edir ki, xərçəng xəstəliyindən əziyyət çəkir. Bir müddət müalicə alan xanım vəziyyətinin yaxşılaşdığını, lakin yenidən ilik köçürülməli olsa da buna imkanının olmadığını bildirir. Mənim əziz Azərbaycan xalqının vətəndaşları, sizdən artıq dərəcədə xahiş edirəm, bizə kömək durun. Mən 2 il yarımdır ki, bu xəstəlikdən əziyyət çəkirəm. 2 il yarımdan sonra bu xəstəliyə təzdən yenidən qayıtdı. İlk köçürmə oldu. Öz də saatimizi ilə yola verdik. Yəni, kömək duran yol da sağ olsun. Neyimiz vardı satdıq, bunu başa gətirdik. 2 il yarımdan sonra təzdən bu xəstəliyə mən bir də qayıtdım. İstəyərəm ki, mənə kömək olasınız. O da uşaqlarımın xətirəsi üçün. Yəni, mən bəlkə də təzdən bu yükün altına girmək istəməzdim. Ancaq qayıdandan sonra uşaqlar üstümüzə gəldik burada yoxlanandan sonra, yəni qayıdandan sonra bu xəstəliyim. Uşaqlar atalarının üstünə yəni şeylədilər. Dedilər ki, yox da, olmalıdır, yəni təzdən bu xəstəliyi müalicə eləmək lazımdır. Yəni, həkim də dedi ki, 2-ci dəfə ola bilər bu xəstəliyi təzdən müalicəsi. Vətəndaş imkanlı şəxslərdən ona kömək etmələrini xahiş edir. Əgər kim kömək dura bilərsə, yəni yardım eləyə bilərsə, mənə yardım eləyin. Yəni, bu xəstəliyimin, yəni başlığın özünüz yenə də bu məqrəbənin hesabına yenə də gəldik, yatdıq. İndi qarşıdan ilik köçürmə gəlir. Ona kömək durun. Samirə xanım Anadolu Sağlıq Mərkəzində müalicə olunur.